Bəli, deməli Binə qəsəbəsi Əli İsazadə küçəsində yerləşən sexdə yanğın baş verib. Hadisə zamanı əməkdaşlarımız həmin ərazidə olublar. Partlayışın səsinə insanlar da yığılıb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin 2 saylı xüsusi təyinatlı yanğından mühafizə hissəsi cəlb olunub. Yanğın söndürülüb, ölən və yaralanan yoxdur, çox şükür ki. Hadisənin nədən baş verdiyi isə hələlik məlum deyil, amma çox ciddi yanğındır. Səbəbi hələ tam məlum deyil. Bu tam araşdırılandan sonra məlum olacaq. Hələ biz o barədə desən deyə bilmərik. Bura hələ düzəlirdi, hələ heç nə olmamışdı. Lavaş sexi, fikri kukuruz sexi düzəltmək istəyirdilər. Hələ dəqiq qərar deyildi. Birdən-birə yanğın başlayıb. Bu hələ səbəbini heç kim bilmir.